Müstənam salamullah ən birin istiqval mövzuna çağıram. Və keçən xutbədə İslamın əsasından danışdıq. Müşəliman olmaq üçün ən birinci ən əsas şərtdən danışdıq. O da Lə iləh illallah. Və la iləh illallah dedi ki, tələffüz etmək vacibdir və həmçinin onu düzgün başa düşmək lazımdır. Və kim ki "Lə iləhə illəllah" deyir, pirə və ya başqasına dua ilə vəsail vasitə qoşur, deyilir ki, o "Lə iləhə illəllah" düzgün başa düşmür. Belə baxanda "Lə iləhə illəllah"a başa düşmək asandır. Çətin bir şey deyil. Sadəcə insanlar istəmir başa düşməyi. İstəmirlər. Çünki nə üçün "Lə iləhə illəllah" deyəndə düzgün başa düşdürlər, obyektlər gətirir. vesaire gelir. Ona göre istemirler. Yasa la ilahe illallah başa düşmek için elhamdülillah Kur'an-ı Kerim atsın. Hele Fatiha oksun. İyyaka na'budu ve iyyaka nesta'in. La ilahe illallah manası La ilahe illallah nasib. Allah peygamberler hamısı deyip ki U'budullaha mâ lekum min ilahin gayru. Yalnız Allah'a ibadet edin. Çünkü ondan sabahı, ondan gayrı sizin için bir ilah yoktur. La ilahe illallah nasib budur. لا اله الا الله معناصر وان المساجد لله فلا تدعوا مع الله احدا مسجد اللهم اود الله اود اللهم كيرسنا طوالا ميون لا اله الا اخلاص سورة لا اله الا الله قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد غسائر لا اله الا الله معناصر راهي انسان نار Bəziləri savatsızlıqlarından və bəziləri dünya mənfəətlərinə görə şan şöhrət və s. istəmlər düzgün başa düşmək. Və lakin Bəda ila heləllə ilə iş bitmir. Keçən mövzuda biz toxunduq ki, onun rüklənləri var, şərtləri var. Tələffüz vacibdir. Düzgün başa düşmək. Tabii ki, la ilahe illallah etrafında danışma çok olur, imkan var. Sadece bunu istedik, ikinci şartı toxunaq. Muhammed Resulullah. Muhammed Resulullah da öyle böyle değil demek. Necə ki, la ilahe illallah ilə belə deyil, demək, həmçinin yani, Muhammed Resulullah da həmçinin. Yani, Muhammed Resulullah diyen Yəni iman gətirməliydi nəyə? Ki Məhəmməd sallallahu əleyhi və səlləm peyğəmbərliyini təsdiq eləməlidir. Ona tabe olmalıdır. Onun şəriətinə tabe olmalıdır o gətirdiyi. Məhəmməd Rəsulullah mənasıdır. Amma onu təsdiqləmək qardaşlar ikinci cür olur. Birinci onun peyğəmbərliyini təsdiqləmək İkinci də o nə deyib şəhid isə onu təsdiqləməyib. Amma peyğəmbərliyini təsdiqləməyə bunun altında da məsələlər var. Birinci təsdiqləyirsən, bir dənə peyğəmbərdir Sallallahu alayhi vəsəlləm yox, rəsuldur, nəbi idi, rəsuldur yox. Həmçinin nə deyib görə onu təsdiqləyirsən? İsbət eləməyirsən ki, bəli, o Allah tərəfindən göndərilmiş rasuldur. Həmçinin buna daxildir, qardaşlar. Onun bu peyğəmbərliyi və ya risaləti ümumdür bütün dünyaya, bütün dünyaya aiddir. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm bütün hamısı üçün gəlib. Müəyyən bir yer üçün yox. Ona görə Quran Kərimdə o ayələri oxuyanda, Lə iləhə illallah Muhammadur rasulullah mənasını Quran Kərimdə Quran Kərimdə Çoxdur. Və fikir versəm Peyğəmbər sallallahu əleyhi və səlləmin ümumi peyğəmbər olduğuna Quran-ı Kərimdə cürbəcür läsələrlə iştenib. Məsələn elə läfsiz var ki, Allahutaala buyurur ki, məsələn Allahutaala buyurur ki, "Qul ya ayyuhan-nas inni rasulullah ilaykum jami". Diginən ki, ey Məhəmməd, diginən ki, deməli bu dəlildir ki, Məhəmməd özündən danışmırdı sallallahu əleyhi və səlləm. Ona deyirdilər ki, de. De. Özünden daha şey diyersin ki böyle. De, ben size deyirəm belə. Demek onu deyirdiler. Di. De, Di de ki e, mən, yani sən bütün insanlara bütün insanlara gelmişsin. Meryem bir məntiqe için yok. Ve başka ayda deyir ki kəffə cəmiyyən ləfslərdə yani hamı için gelmişsin. Ve başka ayda buyurur ki Allah subhanahu aleyhi inna ersalnaka rahmeten lil alamin. Biz sənə aləmlərə rəhmet olaraq göndərildi. Yəni fikirləsən, peyğəmbər sallallahu əleyhi və səlləm risaləsindən bəhs edən ayələr hamısı ümumiyyətə dairdir, bütün dünyaya məğan bir yerə yox. İman gətirmək lazımdır ki, onun risaləsi ümumidir, hamı üçündür. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, hətta elə ayələr var ki, cinlərəm, xəta, hətta cinlərə aiddir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, peyğəmbər kimi, rasul kimi insanlar həmçinin cinlərə də aiddir. Ona görə ayələr var. Cinlərə də aiddir. Peyğəmbərin peyğəmbərliyi, risaləti, risaləsi. Fə əmsalən əhl-i kitabə də aiddir. Nə ki də ayələ var ki, peyğəmbər Allah təala deyir ki, mənə və mənim peyğəmbərimi qəbul eləyin. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o yəhudi, nəsrani kimi məni eşidə mənesidir. Və mə peyğəmbər şun qəbul etməsə, o cür olsa, daxil olacaq cəhnnəmə. Deməli peyğəmbər sallallahu əleyhi və səlləm peyğəmbərliyi ərəb müşriklər üçün olmayıb bir dərəcə məkkəklər üçün. Hamısı üçün olur. Ona görə kimdirsə ki, yoq. Var. İndi deyəndə şeytanlar var. Şeytan həmişə olur. Təbii ki, ona görə şeytan onun köməkçiləri də hər yanda var və var indi də iddia edənlər peyğəmbərlər, cürbə də şeylər danışırdılar deyirlər görək ki, Məhəmməd o vaxt ərəblər üçün gəlib, bəs bizim üçün də gəlməyib, bəs bizə də lazım. Quran Kərimdə Allah təala deyir ki, elə bir qəhm olmadığı ki, biz ona peyğəmbər yollamıyaq. Gəlib, sadəcə insanlar onu öldürüblər. Ya da ölü ola bilsin kimsə qəbul edib sonra dönüb, ya ola bilər heç kəs qəbul elməyib onu. Çünki qiyamət günü peyğəmbər sallalarsan və ki elə peyğəmbər gələcək yanında heç kəs olmayacaq. Yəni dəvət eləcəqs qəbul eləmirəm. Möcüzələrlə insanlar gəlir evədir. Və həncirin qardaşlar Muhammad Rasulullah deyəndə iman gətirməsən ki birinci təsdiqləməsən onun peyğəmbərliyi ikinci İman gətirməlisən ki, onun peyğəmbərliyi və siraləti ümumdür hamısı üçün. Həmçinin iman gətirməlisən ki, o sonuncudur. Bu da mühümdür. Yəni Muhammad rəsulullah belə deməklə kifayət deyil. Bunlar iman gətirmək lazımdır bunlara. Bunun birində nəsə boşluq əlsən, Muhammad rəsulullah düzgün deyil deməyin. Ona görə iman gətirməlisən ki, o sonuncudur xatəmün nəbiyy. Nə qədər ayılar var. Dalala silsilə sonuncudur. Və həmin üçün peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Lə nəbiyə bə'di", yəni məndən sonra artıq nəbi yoxdur, o cəldir rasul. Bəzi azmışda gərib deyiblər ki, "Mən mən yəni dırnaq arası peyğəmbəram." Buna deyiblər axı bəs peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Lə Nəbi. Lə nəbiyyə bədi, yəni bədimənə surə nəbi, lə yoxdur yəni. Yəni məndən sonra nəbi yoxdur. Hə, o da deyib ki, fırladıb deyib ki, mənim adım yoxdur da. Yəni demək istiyib ki, məndən sonra nəbi yoxdur. Mənəm deməli. Ya yəni, mən oləyəm, yoxdur. Yəni bu tərzdə insanlar yəni oynayırlar. İman gətirmək lazımdır ki, peyğəmbər sallallahu əleyhi və səlləm sonuncudur. Khatəmün Nebi. Khatəm naqış deyil. Ola bilər lüğətdə hansı mənada olsun. Və ya üzük deyil. Yəni bəziləri fırladır deyir ki, yo, o ayə yəni peyğəmbər Məhəmməd peyğəmbərlər çünki üzük kimindir, qaş kimindir, gözəl yəni seçilir. Yo. Orda məs söhbət gedir sonuncudur. Ona görə də inkamil oldu. Ondan önceki peygamberlerde din kamil değildi. Muhammed sallallahu aleyhi ve sellem geldi. Din kamil oldu. Kur'an nazil oldu ki ayet. El yum ekmentu lekum dinakum, Ve etbantu aleykum nimeti ve radiyutul ekum. İslam'a dine el ayet". Yani bugün insanın dinimi tamamladım. Kamilleştirdim. Ve selam. Peygamberlerin de esas vesvesi nedir? Dini çattırsın. Din çattı. Onun göre peygamber sallallahu aleyhi ve sellem buyurdu ki. Bütün peyğəmbərlər misal çəkdi. Elə bir ki, bənnay idilər, yəni ev tikən, bənnay idilər. Hamısı tikirdi, hamısı gələndə bir kərpiç qoyurdu. Biraz yer qalmışdı. Mən də yardım olmaq istədim. Da bənnaya ehtiyac var. Çünki heç nə yoxdur. Və həncə min gardaşlar, Muhammad rəsulullah deyəndə iman gətirməyəsən ki, peyğəmbər sallallahu əleyhi və səlləm şəriəti Ondan önceki şeriat daha pozdamsın. Olamaz Muhammed Resulullah diye sen ki hansısa kimden sen başka şeriatı götüresen yok. Pozuldu. Yani daha şeriat Muhammed'in şeriatıdır. Sallallahu aleyhi ve sellem. Daha şeriat yoktu. İman getirmeyi lazımdır. Ve hemçin arkadaşlar iman getirmeyi lazımdır ki Peygamber sallallahu aleyhi ve sellem bize ne var hamısı çatdırıb. On təsdiqləməsi ki, bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm nə var? Allahdan hamsın bizə deyib. Ona görə özü də şahidlik elədi. Sahabələr dedi, mən sənə hər şey çatdırdım. Dedilər, hər şey çatdırdım. Şahidət barmağını qaldırdı, dedi ki, "Allahım şahid ol." Allahım şahid ol, Allahım şahid ol. Yəni öz vəzifəsini tam yerinə yetirən peyğəmbərlik vəzifəsini. İman gətirmək lazımdır ki, hər şeyi çatdırıb bizə. Ona görə bidətə ehtiyac yoxdur. Ona görə bidət pislənib Və həmçinin iman gətirmək lazımdır ki, qardaşlar görürsüz, hələ belə deyil. Muhammad Rasulullah əleyhə vələdi deməyib. Bu la iman gətirmək, bu la təsdiqləməsən, həmçinin təsdiqləməsən ki, o məhsumdur. Məhsumdur, yəni şəriətdə xəta eləməz. Nə hökmlər verib, xəta eləmir. Xəta eləmir çünki nəzarət altında idi. Birdən nə isə olanda Allah təala düzəliş verirdi sələş verirdi. Nəinki o, hətta sahəvələr hətta sahəvələr, sahəvələr birdən görürsən ki, səhv elirlər də ayağa gəlirdi. Sahəvələr nəsa öz aralarında sual verdilər, ayağa gəlirdi sallallahu əleyhi və səlləmə. Hətta sahəvələr o ki qaldı Məhəmməd sallallahu əleyhi və səlləm. Həm sen yoldaşlar Nəyi təsdiqləməlisən? Təsdiqləməlisən ona aid olan xass olan haqqlarını. Məsələn, onu hamıdan çox sevmək Allahdan sonra. Hamıdan çox sevmək haqqlarındandır. Və həmçinin onu onu əzəmətləndirmək o həddə ki, şəriət icazə verib. Yəni Allahdan sonra o qeyd olunmalıdır. Və həmçinin qardaşlar, yəni çoxdur, yəni subhanallah bu haqqlar çoxdur. Yəni istəmirik xutbə uzun olsun. Ona görə də sadəcə bəzilərini qeyd edərik, qardaşlar. Həmçinin qardaşlar, Muhammad Rasulla deyəndə vacib olan məsələlərdən o nə deyib təsdiqləməy, səhih rivayətdə təsdiqləməy. Ağlıma tabe eləmə. Demə mənim ağlım kəsmirsəy olsa da, ona görə mən səhih hədisi rədd eləyirəm. Və ya demək ki, bu hədis əhədddir. Və ya mutəvatirəcə qəbul edəm əqidədə və s. Hələ şəladım. Fəlsəfə lazım deyil. Gəlib, fərqi yoxdur 1 yoldan, 2, 3, 5, 100. Səhid isə qəbulla, təsdiqlə. Təsdiqlə. Və həncə gəzdələr ona təab olmanın vacibliyi. Məhəmməd Rəsulullah deyən ona təab olmalı. O ne deyim onu eləməlidir. O neden çekindirim ondan çekinməlidir. Allah subhanahu buyurur ki, O mən yantıqı anil hava, in huva illa vahyun Ve hemşinin ne kadar aile var Kur'an-ı Kerim'de, ümumiyyətlə çoxdur. Ki ona tab olmaq lazımdır vesaire. Allah subhanahu buyurur, mesela, Ve mən ətəkumun rəsulü fəxuzu, ve mən əhəkumu anhu Ona olmaq da hemçin, vacibdir vələ Muhammad rəsulunu təsdiqləməkdir. Və həmçinin qardaşlar, yəni bu kəlməni deyəndə həmçinin nə nə deməli fikir vermək lazımdır. Deməli iman vacibdir. Bu imanda bunlar olmalıdır. Yoxsa sənin imanın düz olmur. Çünki Allah Subhanahu bilir ki, innamu'lmu'minu'lladīna āmanū billāhi va rasūli. Yəni Allah Subhanahu bilir, ayə həqiqətən Müminlər onlardır ki, Allah və Rəsuluna iman gətirərlər. Allah və Rəsuluna iman gətirənlər. Lakin həncənin, yoldaşlar, Muhammad Rəsulullah deyəndə bəli, bunlardır səndən tələb olunur. Həmçinin ehtiyatlı ol ki, Muhammad Rəsulullahı o ki, şahadətə pozaşan şeylər var. O 7 şərt ki, Lə iləhə illallah, Muhammad Rəsulullahə aiddir. O İslamından çıxardan məsəllər Muhammed rəsulullah da, hətta bəziləri Muhammed rəsulullah aittir. Və məsələn, kim İslamdan çıxardan məsələlərdən, kim başqa nə isə, hansısa qanunu Muhammədənin şəriətindən üstün saysa, İslamdan çıxardan məsələlərdəndir. Və ya kim Muhammədənin şəriətindən deyir ki, çıxıb başqa şəriəti qəbul eləmək olar. Bunlar İslamdan pozan şeylərdir İslamı. Görürsüz Muhammad Resullallah'a aid şey ola məsələlərdir. Bir dən Lailəhəllallah yox. Həmçinin bunda da ehtiyatlı olmaq lazımdır, yoldaşlar. Və sadəcə xutbəmiz də bu gün kifayətlenib. Axırıncı sonuncu məsələlən də Muhammad Resullallah deyəndə, qardaşlar, düzdür, sevirik və s. Lakin həmçinin nə fikirləyin lazımdır? Şirk etməmək. Şirk etməmək. Şirk etməyə aparan şeylərdən çəkinmək. Ona görə də Peygamber sallallahu aleyhi ve sellem diyen de deyirdi ki, deyin ki, abduhu ve rasulü. Deyin ki, mən Allah'ın qulu sonra rasuluyam. Yani şifmesin insanlar. Mən o saat rasul gəlim, mən de qulu idim, Allah'ın qulu Sonra Allah da Allah'ın resul dedi. Şitmi. Şitmi olmaz. Ona göre ad günü keçirmeyi ona şitmiydi. Çünkü öyle miydi bu? Onu sevenler senden de çok, menden de onu sevenler öz Həyatlarını verirdilər. Allah yolunda, onu müdafiə etmək üçün. Onu eləmiyiblər. Eləmə? Onu təvəssül eləmək ölü ölüykən şiirtməkdir. Onu həddini artıq Allah aid olan vəsfi vermək şiirtməkdir və s. Bax bunu da lə ilələ deyən adam görə ehtiyatlı ola. Və bu bəzi qardaşlar, bəzi Muhammad Rasul, Rasulullah, Rasulullah Muhammad Rasulullah deyən adam bulara məsələlərə fikir verməlidir. Və bu bəzi məsələlər idi Muhammad Resullaha aid qardaşlar. Ona görə sadəcə bu məsələyə toxunduq ki, Lə iləhə illallah Muhammad Resullaha ilə həlləllə, belə kəlmə deyil. Fikirləş. O kəlməyə diqqət, şərtləri var, şərtləri var. Bu şərt kəlməni deyən bəşə ilə eləməlidir, bəşələrdən çəkinməlidir. Bax, belədir bu məsələ. Yoxsa belə Lə iləhə illallah deyə heç deməmə o xətadır. Və heç kəs belə demir. والله سبحانه وتعالى بزي اشتري في فائده الله سبحانه وتعالى مسلمون الله لكم يوصون أقول أعز وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب أستغفروه إنه هو الغفور الرحيم